Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Noyabrın 16-sı akşam saatlerinde Təbriz'de baş tutan etirazlar zamanı Tibb Elmləri Universitetinin tələbəsi Aylar Həqqi öldürülüb. Big Az bizim mediaya istinadən xəbər verir ki, o, hökumət qüvvələrinin nümayişçilərə qarşı zorakılığı və güc tətbiq etməsindən sonra binalardan birinə sığınıb. Etirazçıları təqib edən bir neçə xüsusi təyinatlı onun ardınca binaya girib və Aylar Həqqini oradan aşağı atıblar. Ağır bədən xəsarətləri alan gənc qız hadisə yerindəcə həyatını itirib. Əslən, Şərqi Azərbaycan əyalətlərinin Məlik kəndi kəndindən olan tələbənin dəfn edilmək üçün doğma şəhərinə aparılmasına icazə verilməyib. Aylar Həqqinin ailəsi və rabitə idarəsində çalışan atasına dəfn mərasiminin səssiz keçirilməsi və ictimailəşdirilməməsi üçün baskı edilib. Buna rəğmən, xəbər ictimailəşib və yayılan bildirişlərə görə bugün saat 9-da Təbriz'in Vadi Rəhmət qəbristanlığında dəfn mərasimi keçiriləcək. Qeyd edək ki, noyabrın 16-sına dək İranda etirazlar başlayandan bəri öldürülənlərin sayı 362 nəfərə çatıb.